Nizami rayonu Balakişiyev küçəsində paytaxt sakini İbrahim Fəttayev naməlum şəxs tərəfindən kürək nahiyəsindən bıçaqlanıb. Hadisədən sonra yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Bu barədə Nizami rayon polis idarəsi 25-ci polis şöbəsinə məlumat daxil olan kimi hadisəni törədən şəxsin axtarışlarına başlanılıb. Həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Lənkəran şəhər sakini Elxan Həsənov saxlanılıb. O ifadəsində hadisəni törətdiyini etiraf edib. Gəldim, dayandım elə orada qapının ağzında, pilləkanın ağzında. Bunlar dartışdıranda məni çıxartdım belə bıçağı, bunlar aşağı apardılar məni. Mən də çıxartdım bıçağı ki, yəni buraxsınlar da məni. Qorxudmaq üçün bu momentdə arxadan yumruq dəydi başıma. Kimə dəydim, onu hiss eləmədim. Faktla bağlı 25-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. İstintak tədbirləri davam etdirilir.